Bakıda xüsusi Olimpiya Hərəkatı Gənc Liderlərinin 20-ci Qlobal Forumunun açılış mərasimi keçirilib. Tədbirdə Gənclər və İdman Naziri Azad Rəhimov, Beynəlxalq Xüsusi Olimpiya Hərəkatının sədri Timothy Shriver, İdarə Heyətinin üzvü Ben Haq, Azərbaycan Xüsusi Olimpiya Komitəsinin sədri Şahin Əliyev və digər şəxslər iştirak edib. Mərasim Xüsusi Olimpiya Hərəkatı üçün hazırlanmış video sarxın nümayişi ilə başlayıb. Ardınca qonaqlar Olimpiya Hərəkatı haqda fikirlərini dilə gətiriblər. Daha sonra Xüsusi Olimpiya Hərəkatının bayrağı zala gətirilib. Xüsusi Olimpiya oyunlarının məşəli Gənclər və İdman Nazirinə təqdim edilib. Qeyd edək ki, forumda 45 ölkəni təmsil edən 220-dən çox qonaq iştirak edib. İlk dəfə Azərbaycanda, bizim ölkəmizdə belə bir forum keçirilir. Əsas bu forumun məqsədi əqli imkanlardan məhdud uşaqların cəmiyyətə adaptasiya və gənclərin bu təbəqəyə ilə işi və gənclərin bu işdə rolu. Biz belə düşünürük ki, bu əqli, mental problemləri uşaqlar heç bir məhdudiyyət cəmiyyətdə hiss eləməməlidirlər.